Hər vaxtınız xeyir olsun kanalımızın dəyərli izləyicilər, əziz valideynlər və dəyərli dostlarım. Yenidən sizinlə mənəm Sevinc müəllimə və biz bugün Azərbaycan dili fənnindən yay tapşırıqlarından ibarət test və tapşırıqları birlikdə işləyəcək. Qeyd edim ki, bugündən etibarən biz yay dərslərinin sürətləndirilmiş halına keçid aldıq. Biz artıq bundan sonra gün ərzində kanalımıza 3, 4, 5 maksimum dərəcədə bacardığımız qədər, çatdıra bildiyimiz qədər çoxlu sayda video yerləşdirəcək, video dərsləri yerləşdirəcək, Azərbaycan dili, riyaziyyat, məntiq fənlə, məntiqə aid müxtəlif tapşırıqlar testləşdirəcək sizinlə birlikdə və bundan əlavə yaxın zamanlarda ingilis dilinin tədrisi ilə bağlı sizi kanalımızda gözəl yeniliklər gözləyəcək. Hazırda ekranda gördüyünüz vəsaiti biz yay ərzində Azərbaycan dili fənni üzrə işləyirik. Bugün isə vəsaitimizin 7-ci səhifəsindəki tapşırıqlar üzərində işləyəcək. Zaman itirmədən qeyd edim ki, əziz valideynlər, tapşırığı işləməmişdən öncə övladınızdan hansı mövzuların təkrarını istəyə bilərsiniz? Onlar əlifbanı sizə ardıcıl şəkildə, əzbər şəkildə deməlidirlər. Əlifbadakı saitlərin sayını, samitlərin sayını, saitlər hansılardır, samitlər hansılardır, heca nədir? Bu haqda biliklərini, sual-cavab şəklində övladınızdan götürdükdən sonra tapşırığı, testləri övladınıza rahat bir şəkildə verə bilərsiniz. Zaman itirmədən yenidən deyirəm, keçid alırıq tapşırıqlara. Gördüyünüz kimi yuxarıda xanalar verib, xanaların üzərində müəyyən rəqəmlər yazıb. Əziz valideynlər, qeyd edim ki, bu əlifbanın sırasındakı olan hərflərin yerinin rəqəmləridir. Yəni, A hərfi neçənci yerdədir, B hərfi neçənci yerdədir, əlifbanın sonuncu hərfi neçənci yerdədir. Birinci hərfdən tutmuş 32-ci hərfə qədər bütün hərflərin hər birinin nömrəsi var. Həmin nömrələri biz övladımıza sırayla əzbərlətdiyimiz şəkildə onlara öyrətmiş oluruq və onlar yadlarında qaldıqları şəkildə birinci yerdə dayanan ədədi birinci xanaya, 7-ci yerdə dayanan hərfi 7-ci xanaya, 27-ci yerdə dayanan hərfi 27-ci xanaya qeyd edərək bu şəkildə tapşırığı yekunlaşdırırlar. Keçirəm ikinci suala. Məhəmməd sözündə neçə heca? Da eyni samit var. Öncəliklə heca nədir, əziz valideynlər? Bunu deyirik. Heca sözlərin asanlıqla bölünən bilən hissəsidir. Samitlər neçə dənədir? 23 samit hərfimiz var. Bunlar 25 səslə ifadə olunur. 9 sait hərfimiz var. Bunların 9 səsi var. Və bunlar A, B, A, Ö, O, E, Ə, İ, Ö, Ü saitləridir. Daha sonra keçirik tapşırıqımıza. Məhəmməd sözündə neçə heycada eyni samit var. Bizdən soruşur ki, heycaları Məhəmməd sözündə gördüyünüz kimi 3 dənə sait olduğu üçün 3 dənə də heyca var. Çünki əgər sözdə neçə dənə sait varsa, 3 dənə sait varsa 3 heycası, 5 dənə sait varsa sözün 5 heycası var deməkdir. Məhəmməd sözündə 3 sait var. O deməkdir ki, sözümüz 3 hecadan ibarətdir. Mə, həm, məd hecalarından ibarətdir. Sadəcə 2-ci və 3-cü hecada 2 dənə M hərfi, mə, həm, həm hecasındakı M, məd hecasındakı M hərfi eyni samit hərflərdir. Deməli, bizdən soruşulan odur ki, sözdə neçə hecada eyni samit var? 2 hecada eyni samit var, əziz dostlar. Kərgədan sözündə neçə sait, neçə samit var? Kərgədan sözündə gördüyünüz kimi 1, 2, 3, 3 sait var. 1, 2, 3, 4, 5 samit var. C variantı düzgün cavabdır. Qəbələ sözünü nəzərdən keçirik. Qəbələ sözündə hecaların yerini dəyişməklə alınan sözü söz hansıdır? Bu təbii ki, əlqəbə ola bilməz, ləqəbə ola bilməz. Bu qəbələ sözüdür. Bu hərfi ilə L hərfinin yerini dəyişir. Varlı, kasıb, uca, şişman, göy, buynuzlu kimi sözlərdən hansılar insana aid edilə bilməz? Burada göy və buynuzlu insana aid ola bilməyən sözdür. Hansı söz hecalara düzgün ayrılmayıb? Qəhr Rəman düzgündür, sər, kər də düzgündür, mehriban sözü düzgün hecalara ayrılmayıb. İstiot sözünü əvəz edə bilən söz hansıdır? Bibər sözüdür, əziz valideynlər.